Dünya miqyasında koronavirusdan sağalanların sayı 1 milyonu ötüb. Publika az World Metrics İnfo-ya istinadən xəbər verir ki, 1 milyon 1933 nəfər sağlamlığına qovuşub. Ümumilikdə 3 milyon 220 min 969 nəfər infeksiyaya yoluxub. 228251 nəfər dünyasını dəyişib. Hazırda 1 milyon 990 min 785 nəfərin müalicəsi davam edir. Onlardan 59814 nəfərin vəziyyəti kritikdir. Son bir neçə saat ərzində 2785 yeni yoluxma, 221 ölüm qeydə alınıb.